aktual məsələlərin müzakirəsi ilə Dünya Televiziyasının efirində DTV Aktuala baxırsınız. Hər vaxtınız xeyir olsun. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin müəllimi, hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eyyubovdur. İlqar müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Dünya Televiziyasına xoş gəldiniz. İcazənizlə söhbətimizə başlayaq. İlqar müəllim, Azərbaycan tarixi günləri yaşayır. COP29 artıq sona yaxınlaşır. Dünya Azərbaycanda idi, Bakıda idi. Dünya mətbuatı Azərbaycandan yazır, bugün də yazır. İstərdim fikirlərinizi, müşahidələrinizi bizimlə bölüşəsiniz. Buyurun. Günxan, əvvəla dəvətə görə təşəkkür edirəm, bildirirəm. Həmişə kimi sizin verilişdə aktual məsələlər müzakirə olunur. Və təbii ki, bugünkü günümüzün ən aktual məsələlərdən biri məhz COP-dur. COP bizim artıq ictimai həyatımıza daxil olub, artıq sona çatır və nəticələri barəsində müzakirə aparmaq labüddür və vacibdir. Künoxan, belə deyək, bu COP Azərbaycanın tədbiri deyil. Təkcə Azərbaycanın tədbiri deyil. Bu tədbir ümum dünya səviyyəli bir tədbirdir və Birləşmiş Millətlər Təşkilatının İqlim konferansı çərçivəsində keçirilən bir tədbirdir və Azərbaycanın bu tədbiri ev sahibliyi etməsi Azərbaycanın bir daha dünyada şöhrətindən, onun statusundan və onun imicindən xəbər verir. Yəni, Azərbaycan artıq beynəlxalq səviyyəli tədbirlərin təşkilatçısı kimi, Azərbaycan qonaqları qəbul edib və onları yola salma iqtidarında olan bir ölkə kimi, həmçinin infrastruktur baxımından, təşkilatçılıq baxımından yüksək zirvədə duran bir ölkə kimi özünü artıq tanıdıb və bu tədbirdə də bir daha bunu sübut etdi. Konfransın mahiyyətindən, tədbirin mahiyyətindən danışdıqda isə təbii ki, bu artıq ümum dünya məsələsidir, beynəlxalq platformalarda müzakirə olunan məsələdir. Bildiyimiz kimi, COP ilk dəfə Almaniyada 1995-ci ildə, sonuncu COP isə Birləşmiş Ərəb Əmirliklərində keçirilibdir və hər birində də kifayət qədər geniş müzakirələr aparılıbdır və iqlim dəyişikliklərindən bağlı, ha belə iqlimdə baş verən problemlərlə bağlı geniş müzakirələr, onların problemləri və problemlərin həlli yolları müzakirə olunubdur. Amma mən bir məsələyə vurğulamaq istəyirəm. Niyə dedim ilk və sonuncu COP tədbirlərini? Azərbaycanda keçirilən COP tədbiri qədər dünyada müzakirə olunan, müzakirəyə səbəb olan ikinci COP olmayıbdır. Təbii ki, burada ikili standartlar, müxtəlif siyasi faktorlar və s. məsələlər var. Amma buna baxmayaraq, elə hesab edirik ki, COP tədbiri ən yüksək səviyyədə keçirildi. Cənab Prezidentin öz çıxışında qeyd etdiyi kimi 72 mindən yuxarı iştirakçının qeydiyyatı 80-ə yaxın prezidentin, vitse-prezidentin, baş nazirin iştirak etdiyi bir tədbirdir və bu tədbirində ürəklə demək olar ki, baş tutmağı ilə bağlı bütün dünyaya səs yayıldı və o müzakirələrə demək olar ki, son qoyuldu. Doğrudur, bu işin mahiyyətinə dəlalət eləmir. COP-un əsas mahiyyəti bütün sferalarda iqlim problemlərini həll etmək. Təkcə burada iqlim dəyişikliyi məsələsi yox, iqlimin özünün yaratdığı problemləri müzakirə etmək, bunların həlli yollarını tapmaq idi məqsəd. Burada süni intellekt, təhsil məsələsi, iqtisadiyyatın inteqrasiyası, təbliğat məsələsi, sonra sənaye və digər sahələrdə belə də emissiyaların azaldılması, karbonlaşmanın sıfır inməsi, karbonsuz iqtisadiyyatın, sənayenin və digər iqtisadi məsələlərin həlli ön planda durmalıdır və durdu da. Həqiqətən də müzakirələr keçirildi, geniş səviyyədə müzakirələr keçirildi. Düşünürəm ki, bu müzakirələrin nəticəsiz qalmayacaqdır, müvafiq olaraq maliyyə yardımları ayrılacaqdır və BMT-nin rəhbəri Guterişin dediyi kimi ən azı ildə 40 milyard dollar vəsait toplanmalıdır ki, o ilkin minimal səviyyədə olan tələbləri icra etmək mümkün olsun və dünya əhalisinə sözün əsl mənasında kömək olsun. Bildiyimiz kimi, son dövrlər təbiətin kataklizmaları, təbiətin dəyişiklikləri həqiqətən insan həyatına risk faktorlarından birinə çevrilmişdir. Belə ki, artıq tornadolar, küləklər,
temperaturun isinməsi, fırtınalar, zəlzələlər və s. Təbii hadisələr çoxalıbdır və bu da təbii ki, insan əməlinin, insan faktorunun nəticəsindədir. Bunlar heç biri təsadüfü deyil, heç biri heçdən yaranmayıbdır. O insan əməli dedikdə burada həm karbonun tullantılarının, həm emisiyaların normadan artıq olması artıq təbiətin dəyişikliyinə gətirib çıxarıbdır. Qutayşın dediyi kimi, növbəti il 2025-ci il ən isti il kimi qeydiyyata alınır, ən isti il olması proqnozlaşdırılır və insanların həmin istiyə dözməməsi, həmin istinin fəsadları təbii ki, ciddi qlobal problemlər yaradacaqdır. Buna görə də COP-un əhəmiyyəti çox vacibdir, çox əhəmiyyətlidir və bizim ölkədə də keçirilməsi təbii ki, bizə baş ucalığı verir və bu yüksək səviyyədə keçirilməsi bizə bir fəxarət, bir qürur hissi verir. Yeri gəlmişkən bir məqama toxunmaq istərdim ki, COP-da iştirak edən o dünya ölkələrinin liderləri, ümumiyyətlə COP tədbirində daim iştirak edən şəxslər Azərbaycanda təşkil olunan COP tədbirini yüksək qiymətləndirdilər və onlar öz müsahibələrində də qeyd edirdilər ki, bu qədər COP tədbirləri olub, amma Azərbaycan qədər bax, bu dərəcədə mötəbər bir tədbirə hələ onlar rastlaşmayıblar, keçirməyiblər. Bir məqama toxunmaq istərdim. Biz proqramımızın da əvvəlində, söhbətimizin də əvvəlində dedik ki, dünya Azərbaycana toplaşmışdı, məkan Bakı idi, COP tədbiri keçirilirdi və cənab prezidentin də çıxışı oldu, tarixi bir çıxış oldu. O çıxışında da qeyd etdi ki, 80 ölkənin prezidentləri, vitse-prezidentləri, başnazirləri bugünkü tədbirdə iştirak edirlər. Möhtəşəm bir tədbirdir. Və noyabr ayının 12-si tarixi bir gün dünya liderlərinin Bakıda keçirdiyi samit. Gəlin, bu məqama da toxunaq. Çoxan, bu məsələdən danışanda təşkilatçılıqdan danışmaq mümkün deyil. Siz təbii ki, çox haqlı olaraq bu məsələni vurguladınız. 2023-cü ilin dekabrın 15-də prezidentin sərəncamı ilə artıq COP tədbirlərinin həyata keçirilməsinə bağlı müvafiq tapşırıqlar verildi. 2014-cü ildə çox intensiv şəkildə bütün icra strukturları, həmçinin qeyri-hökumət təşkilatları bu məsələ ilə bağlı ciddi şəkildə proqramlar hazırladılar və onun icrasına başladılar və nəticə göz qabağında. Doğrudan da çox möhtəşəm bir tədbiri hazırlıq oldu, çox möhtəşəm bir planlaşma oldu və icraçılıq da çox yüksək səviyyədə həyata keçirildi. Cənab prezidentin 12 noyabrda çıxışından danışanda təbii ki, bu bütün dünyaya bir mesaj idi. Cənab prezidentin çıxışı bir belə deyək ayıltma məsələsi idi. Bir çox qarayaxma kampaniyalarını keçirən, bir çox anti-Azərbaycan proqramını həyata keçirən şəxslərə, təşkilatlara bir ayıltma məsələsi idi ki, siz nə qədər qarayaxma keçirsəz də, nə qədər qarayaxma kampaniyalarına əl atsaz da, faktlığında qalır. Bəli. Reallıq reallığında qalır. Cənab prezident həmin çıxışında Azərbaycanı haqsız olaraq neft ölkəsi adlandırması ilə bağlı geniş bir izah verdi. Orada qeyd etdi ki, Azərbaycanın cəmi neft hasilatı dünyada 0.7%-dir, qaz hasilatı 0.9%-dir. Doğrudur, keçən əsrin ortalarında Azərbaycanı ədalətli olaraq neft ölkəsi adlandırmaq olardı. Dünyada hasil olan neftin demək olar ki, yarısına yaxını Azərbaycanda istehsal olunurdu, Azərbaycanda hasil olunurdu. Amma hal-hazırki dövrdə artıq Azərbaycan yaşıl enerjiyə, yaşıl iqtisadiyyata keçibdir və bununla bağlı da Azərbaycanı qətiyyən neft ölkəsi, tullantıların məkanı, tullantıların məskəni, dünya iqliminə, dünya təbiət nəzərə vuran ölkə kimi təqdim etmək olmaz. Bu, yalnız qarayaxma və Azərbaycanın sevməmək kimi, Azərbaycana qarşı aparılan bir kampaniya kimi dəyərləndirmək olar. Cənab prezident bu məsələ ilə bağlı net olaraq fikrini söylədi və bildirdi ki, bu artıq bu məsələ aktual deyil, reallıq göz qabağında da gələn qonaqların sayı, tədbirin möhtəşəmliyi, planlaşdırılması və s. Həmçinin cənab prezident o çıxışında bir neçə məsələlərə də toxundu. İlk növbədə onu bildirdi ki, Azərbaycan artıq əvvəlki Azərbaycan deyil. Azərbaycan qüdrətli Azərbaycandır. Azərbaycan 20% işğal altında olan torpaqlarını azad etmiş ölkədir. Azərbaycan BMT-nin icra olunmamış 4 qətnaməsini öz gücünə icra edən bir ölkədir. Ədaləti bərpa etmiş ölkədir və sövürün hüququnu, həmçinin beynəlxalq humanitar hüququ bərpa etmiş bir ölkədir. Və bunu çıxışın önündə dedi və bununla bir daha
Azərbaycanı sevməyən, Azərbaycan istəməyən qüvvələrə çatdırdı ki, Azərbaycan öz yerindədir. Azərbaycan öz sözünü deyib və deyir və deyəcəkdir. Azərbaycan sülh sevər ölkədir. Azərbaycan dünyaya inteqrasiya edən və inteqrasiyanı qəbul edən ölkədir. Azərbaycan multikultural dəyərlərə qiymət verən ölkədir. Xüsusən də bu məsələ ilə bağlı bizdə hətta multikulturalizm illiyi keçirilmişdir. Dinlərin vahid bir belə deyək də, bir ölkədə vahid əlaqəli şəkildə mövcudluğu, müxtəlif xalqların, müxtəlif millətlərin səmimi, mehriban şəraitdə yaşaması bu bizim sözün əsl mənasında prioritetlərimizdən biridir və bütün dünyaya biz bunu car çəkirik ki, Azərbaycan sözün əsl mənasında multikultural ölkədir. Və bunun fonunda Azərbaycana qarşı qara yaxma kampaniyaları keçirilməsi, güya Azərbaycan bəzi belə deyək də, etiqadlara, bəzi dinlərə, bəzi xalqlara müəyyən bir sıxıntılar yaşadır. Ha belə Azərbaycan qeyri-demokratik şəkildə idarə olunur. Azərbaycanda demokratik təsisatlar mövcud deyil. Bununla bağlı əlaqələndirib, gətirib, iqlimə gətirib çıxartmaq bu təbii ki, ikili standartdan irəli gəlirdi. Avropa bildiyimiz kimi hal-hazırda demokratiyadan danışır, demokratiyanın carçısıdır dırnaq içərisində, amma öz maraqlarına gəldikdə gözü heç nəyi görmür. Sözün əsl mənasında quldarlıq və feodalizm təfəkküründən kənara çıxa bilmir. Yəni, hal-hazırda o new kolonial şəraitdə, xüsusən də Fransanı qeyd etmək lazımdır, şəraitdə yaşayan insanların nə iqliminin, nə həyat şəraitinin, nə sosial vəziyyətinin yaxşılaşdırmasına maraqlı deyil. Çünki oradan onların kölə şəklində yaşanması, kölə şəklində əməyinin, ucuz əməyinin istismar olunması Fransa və digər Avropa ölkələrində çox ciddi gəlirlər verir. Və təbii ki, bu halda nə Fransa, nə digər o ikili standartları tətbiq edən Avropa ölkələri qərb, təbii ki, burada nə ekologiya onları maraqlandırmayacaq, nə onlara iqlim dəyişikliyi onları maraqlandırmayacaq, nə də ki, digər məsələlər. Burada əsas məsələ onlar üçün, onların prioriteti üçün gəlirdir, belə deyək də, iqtisadiyyatlarını gücləndirməkdir və bununla bağlı hərbi potensiallarını gücləndirməkdir. Və ona görə də onlar ancaq danışıb-danışıb, həm iqlimdən, həm demokratiyadan danışıb-danışıb orada da dayanacaqlar. Sadəcə olaraq bir göstərgə göstərəcəklər. Amma real məsələlərə gələndə pul ayrımına, ha belə dünyada ekologiyanın yaxşılaşdırmasına, ha belə demokratiyanın inkişafına dair təbii ki, onlar heç nə eləməyəcəklər. Və cənab prezident də bunu çox qabarıq şəkildə ifadə elədi ki, ikili standartlardan, qarayaxmadan əl çəkin. Azərbaycan demokratik dövlətdir, Azərbaycan suveren dövlətdir, həmçinin Azərbaycan yaşıl enerjiyə xüsusi dəyər verən ölkədir. Yaşıl enerjinin inkişafı üçün son illər olan məsələləri təqdim etdi, rəqəmləri belə deyək də, ictimaiyyətin nəzərinə çatdırdı, həm Cəbrayılda, həm Cəbrayılda olan günəş enerji stansiyasından Xəzərdə yeni qurulan külək enerji stansiyalarından həm rəqəmlərini ifadə elədi ki, yüksək voltajda enerji hasil olunacaqdır, həm də ki, bununla bir daha göstərdi ki, Azərbaycanın neftdən və yaxud da digər təbii sərvətlərdən alınan enerjiyə artıq ehtiyacı qalmır. Enerjinin hasil olunması üçün artıq yaşıl enerji zonasına keçir. Həmçinin bu məsələlərlə bağlı prezident bir maraqlı məsələyə toxundu. O mənim diqqətimi çox cəlb elədi. Cənab prezident bir gözəl bir ifadə işlətdi. Dedi ki, hər hansı bir təbii ehtiyatın olması, neftin, qazın, qızılın və s.-nin olması həmin ölkənin günahı deyil. Çünki bunun ixracına dünyanın tələbatı var. Yəni, bunun alıcısı var, ixracına tələbat var. Və bir məsələni də vurguladı ki, hal-hazırda bizim qazımızın alıcıların sayı 10-dur. Yəni, 10 ölkə bizim qazımızı alır. Bunlardan da 8-i Avropa ölkələrdir. Yəni, əgər bu belə qəbul olunmaz bir məsələdirsə, onlar niyə bizim qazımızı alırlar və niyə bizim qazımıza ehtiyacları var? Təbii ki, yaşam üçün, iqtisadiyyat üçün, isinmək üçün bu qaz vacib bir təbii ehtiyatdır və bunsuz keçinmək olmaz. Sadəcə olaraq, emisiyaların minimuma endirilməsi və karbonlaşmanın sıfıra endirilməsi bu vacib prioritet olmalıdır. Burada da təbii ki, texnologiyanın yüksək səviyyədə tətbiq olunmalıdır, texnologiyanın transformasiyası ciddi şəkildə həyata keçirilməlidir ki, bunlar aşağı düşsün. Və Azərbaycan da buna görə əlindən gələni edir. Və cənab prezident də bu çıxışından bir daha dünya ictimaiyyətinə çatdırdı ki, qara yaxmalara inanmayın, qara yaxmalar həqiqətən qara yaxmalardır. O informasiyalar sadəcə olaraq Azərbaycanın nüfuzuna xələl gətirmək üçün məqsədli şəkildə həyata keçirilmiş informasiyalardır.
Və gələn qonaqlara bir daha xoş gəldin deyərək bu məsələlərin üstündən bir dəfəlik xətt çəkdi. Çıxışı oldu, dünya liderləri ilə görüşü oldu. Ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyevanın biz çıxışını izlədik. Və bunlar hamısı tarixi hadisələr idi. Və dünyaya bir mesaj idi ki, yalnız yaşıl transformasiyadan danışmaqla dünyanın o iqlim problemini qlobal şəkildə həll etmək mümkün deyil. Yəni, əgər bu problem varsa, bu problem həll də olunmalıdır. Bu həlli yolunda da Azərbaycan öz töhfəsini verməyə hazırdır. Bir məqama toxunmaq istərdim. Cənab Prezidentin çıxışından danışdınız. Cənab Prezident çıxışı zamanı Joseph Borrell-lə də onun fikirlərinə də öz münasibətini bildirdi. Belə ki, Joseph Borrell Avropanı bağ adlandırmışdı, dünyanın qalan hissəsini isə cəngəllik adlandırmışdı və Cənab Prezident də söylədi ki, əgər digər hissələr cəngəllikdirsə, onda bizə yaxın durmayın və bizim daxili işlərimizə də müdaxilə etməyin. Tarixi çıxış idi. Doğrudur, Könül xanım. Hətta mən deyərdim ki, o ikili standartları tətbiq edən, özündən başqa heç kimi görməyən ego nümayiş etdirən təşkilatlar, siyasətçilər inkişaf etməkdə olan ölkələri üçüncü və dördüncü sort ölkələr adlandırırlar. Yəni, onlara təhqiramiz səslənməsin, həqiqətən bu cürə adlandırırlar və bu cürə yanaşma göstərirlər. Bu cürə yanaşma ilə öz fikirlərini ifadə edirlər. Siz təsəvvür edin, əgər bu adam Avropanı və yaxud da qərbi bir bax göstərirsə və digər ölkələri cəngəlliyi, keçilməz cəngəlliyi adlandırırsa, deməli, üstdən aşağı baxır. Bəli. Deməli, hər hansı bir ədalət carçısı ola bilməz. Əslində, Joseph Borrell kongresmendir. Bu, qanunverici orqanın nümayəndəsidir. Ədalətin bərqərar olması, demokratiyanın bərqərar olmasını, hakimiyyətin qollarının düzgün fəaliyyəti üçün bilavasitə funksional vəzifələrini icra edən bir şəxsdir. Yəni, bu şəxs qanunvericiliyin həm yaradılması, həm icrasında, ha belə siyasi məsələlərin tənzimlənməsində çox ciddi bir figurantdır. Və Amerikada mən sizə deyim, ciddi nüfuza malik olan bir şəxsdir. Yəni, tanınmış bir siyasətçidir və onunla da hesablaşılır. Belə bir adamın, belə bir nüfuzlu adamın qeyri-adekvat fikir söyləməsi təbii ki, onun şəxsiyyətindən xəbər verir. Deməli, onun şəxsiyyətin cılız olması və kimləri isə birinci sort, kimləri isə üçüncü və dördüncü sort adlandırılması və fərqli yanaşma nümayiş elətdirilməsindən başqa bir şey deyil. Burada hansı ədalətdən söhbət edə bilərim? Avropa ədalət prinsipini, qanunvericilik prinsipini bərqərar eləyir və hamıya da car çəkir ki, ədalətli olmalıdır, heç kimin birinin digərindən fərqi olmamalıdır, heç kim dini, milli, irqi, sosial vəziyyətinə görə bir-birindən fərqlənməməlidir, birinin digərinin üzərində üstünlüyü olmamalıdır. Bu, danışılan bir məsələdir. Amma rəsmilərinin bu cürə fikir bildirməsi və bu cürə məsələ yanaşması bu, təbii ki, həm Avropanın, həm Amerikanın nüfuzuna xələl gətirir. Və Peloni. Peloni Azərbaycanı tərk etdi biabırçı şəkildə. Tərk etmədi, qaçdı. Qaçdı, bəli. İstərdim bu məqama da toxunaq. Yoxam, Peloninin xisləti budur. Hər bir deyilən sözə görə cavab verməlisən. Bəli. Amma o cavab vermədi. Mən niyə deyirəm qaçdı? Özdə utanc verən şəkildə qaçdı, gizlin qaçdı, başını tutub qaçdı. Çünki suallar çox idi, cavab yox idi. Onun gözü götürmədi. Onun belə deyək də, bəlkə də bir neçə gün qalsaydı, səbrini sıxsaydı, o burada infarkt keçirərdi. Ürək xəstəliyinə tutulardı. Xüsusən də ən xoşa gələn məqam, ən belə deyək, biraz ironiya səbəb olan məqam onun otelinin, otel otağının məhz Zəfər Parkına yönəlməsi, onun pəncərəsinin Zəfər Parkına yönəlməsi və Zəfər abidəsinin düz onun pəncərəsinin qarşısında olması ona biraz da ürək ağrısı verirdi, onu biraz da incidirdi. Və təbii ki, Peloni bizim ictimaiyyət qarşısına çıxa bilmədi, hətta onun can güdənlərinin qeyri-adekvat hərəkətləri, bizim ictimai aktivistlərə xəsarətlər yetirilməsi və təbii ki, bu məsələlər cavabsız qalmayacaqdır. Bəlkə də o biraz da irəli getsə, Azərbaycan hökumət tərəfindən o həbs oluna bilərdi, məsuliyyətə cəlb oluna bilərdi və təbii ki, bununla bağlı hal-hazırda araşdırma aparılır və bununla bağlı təbii ki, nəticə olacaqdır, nəticə üçün daha doğrusu Azərbaycan müvafiq hərəkətlər eləyəcəkdir və bu siyasətçi mi deyim və yaxud da ikili standartları təqdim edən, göstərən siyasətçim deyim, bu Azərbaycana qarşı həmişə qeyri-adekvat
mövqedə olubdur. Erməni lobbisinin təsir altında, erməni maliyyələşməsinin təsir altında olan bir şəxsdir. Belə bir neçə siyasətçilər var Amerika Kongresində, hansılar ki, bir mənalı şəkildə öz siyasətlərini kommersiya üzərində qurublar. Bəli. Yəni, mənim pulumu ver, mən sənin sözünü deyim. Mənim haqqımı ver, mən sənə uyğun belə deyək də, çıxışlar edim və digərin haqlı olub olunmasına son olmayaraq, mən onu qara yaxmalarla, öz nüfuzumdan istifadə edərək, qara yaxmalarla onu bağlayacağım. Yəni, bu prinsipdə, belə loru dildə də olsa, bu cürə ifadə eləməklə Pelonin xislətini mən ictimaiyyətə təqdim eləmək istəyirəm, hamı da bilir əslində. Qaçmağından danışanda isə artıq burada söz yoxdur, söz bitib. Təbii ki, o gördü ki, burada Azərbaycan ictimaiyyəti qarşısında, Azərbaycan media qarşısında çıxa bilməyəcəkdir və suallar, verilən suallar qarşısında aciz qalacaqdır. Ona görə də başını götürüb qaçdı. COP29 dünyaya hansı tövbəni verəcək və sivilizasiyanı nə gözləyir? Kiyon xam, COP29-da müzakirə olunan bir çox məsələlər oldu. Amma mənim diqqətimi cəlb edən əsas məsələlərdən biri innovasiyaların tətbiq edilməsi və süni intellektin tətbiq edilməsi oldu. Təbii ki, bunun üçün vaxt lazımdır və bunun üçün də kifayət qədər maliyyə vəsaiti lazımdır. Amma texnologiyanın inkişafı bunu göstərir ki, süni intellekt çox sürətlə inkişaf edir və bunun düzgün tətbiqi istər sənayedə, istər iqtisadiyyatın digər sahələrində düşünürəm ki, iqlim dəyişikliyinin qarşısını alması üçün ciddi kömək olacaqdır. Dünyaya nə tövbə verdi? Dünyaya ən azından bir daha dünyanın həmrəy olması üçün, dünyanın, belə deyək də, dünya qarşısında olan bir problemin, dünyaya olan hər hansı bir təhdidin birlikdə aradan qaldırılması üçün yenidən bir nümunə oldu. Düzdür, Birləşmiş Millətlər Təşkilatının müxtəlif sferalarda belə tədbirlər olur. Amma bu məsələ hamımıza toxunur. Yəni, fərdi şəkildə kimsə yaxasını kənara çəkə bilməz. Nə dövlət, nə təşkilat, nə hər hansı bir fərd. Çünki biz bu planetdə yaşayırıq, planet bizim planetdir və bu planeti biz qorumalıyıq və təbii ki, bu tədbirin keçirilməsi bir daha planetin önəmini, planetdə yaşayan insanların önəmini qabartdı və üzə çıxartdı. İqlimin təmiz olması hər bir vətəndaşa nasıldır? Yəni, hər bir vətəndaş bu yolda öz töhfəsini verməlidir. Azərbaycan bir dövlət olaraq COP29 bu mötəbər tədbirə ev sahibliyi etdi və ev sahibliyi etdiyi zamanda bir çox uğurlara imza atdı. Proqramımızın əvvəlində də söylədim, dünya Azərbaycana toplaşmışdı və məkan Bakı idi. Bakıdan dünya danışırdı. Danışdılar da, gördülər də. Təşəkkür edirəm, İlqar müəllim. Artıq bizə ayrılan efir vaxtı sona çatdı. Biz tarixi günləri yaşayırıq və hər bir yaşanan gün bir tarixdir. Qürur hissi keçiririk ki, Azərbaycanımız bugün dünyada etibarlı platformadır. Bu tədbir, tam doğru söylədiniz, Azərbaycanda keçirilməsinə baxmayaraq Birləşmiş Millətlər Təşkilatına aid olan bir tədbir idi. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram sizə. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Minnətdaram. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin müəllimi, hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eyubov idi. Təşəkkürlər. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasının efirində DTV aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.